Gel nevisini göstererek görelim. Ne kadar. Hörmətli kanalın 13 izləyiciləri, hal-hazırda biz cəhbə yaxın olan ərazidə Dondar Qusu kəndindəyik. Gördüyünüz kimi düşmən atəş nəticəsində bax bu gördüyünüz yerə mərmi düşmüş və buradan partlayaraq Nurəddin Qurbanovun evinə xəsarət yetirmişdir. Gördüyünüz kimi həmən bax bu buradakı evdir. Onun şiferləri, pəncərələrini və belə deyək evdəki əşyalarına zərər vurmuş. Hətta bu hissədən ağaçlara belə, gördüyünüz kimi ağaçlara belə kameranın yaxından bax bu vəziyyətdə görürsünüz. Bunu dəmir belə vurub qırıbdır. Ağaçları, çox sayılı ağaçlara zərər vurub. Burada əncir ağacını görürsünüz ki qırıbdır. O çəkəyi görərsiniz. Gördüyünüz kimi əncir ağacına belə. Əncilə gəl, əncilə. Və belə deyək, qarpanın izlərini burada. Qarpanın izlərini burada belə görə bilərsiniz. Görürsünüz ki, bu hissiyədə deyib. Daha aydın görmək istəyirsə, qarpa bu hissələrdə deyişibdir, görürsünüzsə. Və bu hissələ. Yaxınlaş, rəhmət görürsə. Bu hissəni də götürüb, deşib. Görürsünüz ki, buradakı qoyulmuş mebeldə qarpələr dağılıbdır. Bu hissədə xoşbəxtçilikdən şəhərin sakinlərə heç bir zərər dəyməyir. Bu bir otaqda da zərərlər var. Görürsünüz, pəncərələr qırılıb, yerə tökülüb. Və bu hissədən isə gücdən, zərbədən isə bax gördüyünüz kimi bu aynalar da düşübdür. Bu hissədən isə qəlpənin gücü artıq divarların bir neçə yerini fikir versəz, xırda-xırda və böyük deşiklər əmələ gətiribdir. Gəlin evlisini göstərək, görək. Nə qədər. Hörmətli izləyicilər, evliyyəsi bu vəhidə atmanı yazı nə idi? Əliyev, Mahmud Əhmədov. Hadisə necə baş verdi ümumilikdə? Saat neçə idi? Saat 10, bu gün saat 11-12 olardı. Tezdən? Bu gün də. Tezdən, bəli. Evdə idi, atışma var idi. Belə 10 dəqiqə olardı. Anamı yollaşım, uşaqlarımıza götürdüm. Anasının evinə paylaşdım. Paylaşdım. Elə yeni getmişdim, 10 dəqiqəyə olardı, dalımın uşaqlar zəng edərsin, qonu-qonu gətdilər ki, evimizə top düşür. Yabraqdımdan qalqdım, gəldim yanına gördüm, həqiqətən də evimizə top düşür. Bu vəziyyətə qoyub,
Bu millete ne kadar zarar değil? Ben ne yapayım? Ya, 3 ay 4 ay bana halak koydurmuşum. 200 manat dam birine kaçlamışım. Kalandaki Gelip hiç marakalan olup mu dövlet mahallelerine zira çok? Hala ki hiç şimdi gelmeyeyim. Hadise altından almak değil misiniz mi? Kendi ziranın mahallelerine de hayatı zira çok. Hiç şimdi gelmeyeyim. Benim yanım buraya gelen giden hamısı. Burada da değenle burayı bırak biter gidebilmirim. Hala ki hiç şimdi gelmeyeyim. Ne de zengin alması bilir mi? Hala ki hiç şimdi zengin alması. Olabilir ki kardeşim diye. Onunla